Zamanı gün gündən eləbət gəlir, yaxşını yamandan ayırmaq olmur. Göy üzüm buludlar elə bürüyür, tüstünü dumandan ayırmaq olmur. Ətir qalmayıb da çiçəkdə güldə. Balıqlar boğulur daşqında, seldə, arzular məhv olur fəsadda, feldə. Ümidi gümandan ayırmaq olmur. Yoxsa bu dünyanın sonu mu yetib? Gül solub çəməndə, qanqallar bitib. Ərən kişilərin dövranı ötüb, dostu da düşməndən ayırmaq olmur. Bir malat pul üçün haqqiyyatdan çıxır. Təmiz ürəkləri ehtiyac sıxır. German məlul məlul dayanıb baxır. Aqilin adından ayırmaq olmur.